Burada uyuyanlar Azərbaycan torpaqlarının düşmən işğalından azad olunmasında canları ilə, qanları ilə bu torpaqlarımızı düşməndən azad elədilər. Bugün bizim başı dik gəzməyimizə səbəb oldular, vəsilə oldular ki, biz bugün bütün dünyaya başı dik, məğrur, gururla deyə bilirik ki, artıq biz torpaqlarımızı düşmən işğalından azad eləmişik. Biz xalqıq artıq, biz millətik. Biz istənilən xalqın özü də fərqi yoxdur bu elə cılız bir xalq olsun yaxud da hansısa böyük bir dövlət olsun onun qarşısında hiç dayana biləcək bir dövlətdir. Çünki bizim Talih Kərimov kimi olanlarımız var. Çünki bizim Talih Kərimov kimi olanların ruhu bugün bizim yanımızdadır. Onların ruhu bugün bizə məcbur eləyir ki artıq. Yəni biz kim olduğumuzu bütün dünyaya sübut edək. 30 il az müddət deyil. 30 il düşmən tapdağında qalmış torpaqları, yəni bir daşı bir daş üstündə qoymamış bir millətin millətmi? Onlara nə bilim nə deyək onlara? Onlar millət deyillər, xalq deyillər, heç onlar insan deyillər. Yəni belə bir məxluqların Azərbaycana elədiyi hücumun qarşısını aldılar. Onlar elə bir insan, elə bir məxluqlarla döyüşdülər ki, yəni onu dünyada dünyanın heç bir yerində belə bir şey kiminsə rastına gəlməmişdir. Allah bizim bütün şəhidlərimizi öz dərgahına qəbul edibdir inşallah. Şəhidlərə mən bir neçə dəfə demişəm, mən həmişə deyirəm ki şəhidlərə rəhmət oxumurlar, çünki rəhmət oxumaq o deməkdir ki biz Allaha yalvarırıq ki sən bunu öz dərgahına qəbul elə, öz cənnətinə qəbul elə. Şəhidlər onsuz da cənnətlədirlər, ona görə onlara biz ancaq şəhidliyin mübarək deyil. Onlar elə bir zirvədədirlər ki mən əminəm ki bizim hər birimiz orada olmağı arzu edəyəlik. Amma Allah kimə qismət edibdirsə də o olubdur. Bizim qazilərimiz var bugün. Torpaqlarımızı düşmən işğalından azad eləyən zaman öz sağlamlıqlarını itirmiş insanlar var. Onlar da bizim üçün bugün çox əzizdir, çox qiymətlidir. Necə ki, şəhid ailələri, şəhid valideynləri bizim üçün qiymətlidir. Eləcə də bizim qazilərimiz bizim üçün çox qiymətlidir. Biz bir xalq olaraq həmişə onlara borçluyuq. Mən bugün bizim şəhidlərimizin ruhu qarşısında, şəhid ailələrinin qarşısında baş əyirəm. Mən təşəkkür edirəm belə valideynlərə ki, onlar Talih Kərimov kimi övlad böyüdüblər. Onlar bizim qazilərimiz kimi övlad böyüdüblər ki, onlar bir yumruq kimi birləşdilər. Düzdür, bütün xalqımız bir yumruq kimi birləşib düşmənin təpəsinə indi. Amma aktiv döyüşlərdə canları ilə, qanları ilə bu torpaqlarımızı düşmən işğalından azad elədilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bir daha şəhidlikləri mübarək olsun. Qazilərimizə